Bəli, axırı ki. Tak tak dostlar. Biz Hüseyin də gecikdirmişdik yaşına görə, xəstəliyinə görə inşallah bu gün həll olunacaq. İnşallah Yusuf da qorxmaz. Pekabi. Salam, necəsən Hacı? Yaxşı. Həll olunur bu gün. Gedir o. Gedir mi? Ha. Hacı. Tamam qolma. Oo. Ağrıdı? Yox. Ha, heç nə, qəşəng. Deməli, Hüseyin Yusuf müəllim, doktor dedi ki, sən ağlamamısan. Hı. Ama sən ağlamısan. Yo, mən ağlamadım. Ha, olmadı, da ağladın. Sən elə nə də ağlayırsansa, necə olacaq? Ağlamadım. Deməli? Ağladın? Yox, ağlamadım. Ama Hüseyin incitdi. İncitdi mi doğrudan? Afişan sənə. Da bu günləri bunların kişi olan vaxtlarıdır. Ha, indi qardaşın çıxın, çıx gələsinlər, gətirsinlər, bak yeri boşdur. Qəsdə səhəm aparacaqlar. Tamam mı? Kalkın veremez mi? Yok. Ay kişi sana zaman ayrı kalksın. Ne çıkkıyla da dağlar gelecek. Ha nasıl? Sen sen. Nesi sen? Geçecek sen sen. Gidmiş sen? Ne? Gideriz de gideriz. Benle gideriz ikimiz. Ha yığı gelsin ha. Ha? Güzeller sen doğurdun beni. He? Yeter Yusuf. Yaşıldı. Ben görsen. Ben görsen. Ha. Yeter. Nece olup şey? Aha. Hüseyin'i hara getirdi ki? Yatmıştın. Yatı be ya. İki tane televizör var. Harada da o. Arkamda televizör. Harada da. Nete? Ay pis oğlum ya Allah aşkına. Evet, saçmalık şeyler. Hadi bak gözü kaldır bakma. Hadi bak ha. Ha, şaşırdım. Ha, bilmem ama sohbeti yok. Sen dedin söyledi de. Sen... Ha? Hüseyin ameliyattan çıkıp gördüğünüz gibi 97 tezik ve döntüler de hamısı yerindedir. İnşallah ailem havan gözleyirik. İnşallah kısa zaman arasında ayrılar. Değerli dostlar, və indi artıq evdəyik və Hüseyinlə Yusuf da şükür Allah yaxşıdır. İndi Yusuf biraz indi ağlayırdı. Yusuf da düzəlir indi inşallah. Və axırı ki Yusuflə Hüseyin də sünnət olduz və gözəl. Bəli Yusuf, nə tərzdə vəziyyətin indi? Biraz yaxşı. Ağlayırdı bir ağları. Çox ağırdı nəsən. Elə bir böyük bir şey olur. Yusuf, izləyicilərə nə deməsin sən? Çoxlu sağ olsunlar, çox gözəl fikirlər bildiriblər. WhatsApp statusda minlərlə mesaj gəlib, hamımıza təşəkkür edirik ki, bax, belə maraqlandınız, qohum əqrəbə maraqlanmasa da, izləyicilərim həqiqətən də doğrudan sözün əsl mənasında mənimlə maraqlandılar və dualar etdilər. Hər birinizə təşəkkür edirəm. Var olun ki, yaxşı ki, hamınız varsınız, dostlar. Çox sağ olun. Nəyə baxırsan ki? Bəli, buradan da sözlər deyil izləyicilərimizə. Dostlar, siz hə? De sünnət olun. Siz de sünnət olun. Bəli dostlar, bu günlər bunlar Allah'tım, axırı ki, etdim və bir valideyn olaraq, ata olaraq həqiqətən də çox böyük bir stres keçirdim. Bilməyəm, bütün atalar belədir, yoxsa yox, amma məndə həqiqətən də elə bir ki, mən o əziyyəti çəkdim. Hər anında həyəcan keçirdirdim. Bilirsiniz, ən çox da Hüseyin için, çünki Hüseyin biraz xəstə olmuşdu və başıma bilirsiniz, bəlalar gəlmişdi o vaxtlı həkimlərlə bağlı. Amma şükür Allah, həkimlər çox gözəl və heç bir problem olmadan həll etdilər və bütün dua edənlərin hamısına təşəkkür edirəm. Var olun, özümü də göstərim. Hər birinizə təşəkkür edirəm ki, bax, bir gözəl fikirlər bildirdiniz. WhatsApp qrupumuzda çoxlu mesajlar gəldi və hər birinizə təşəkkür edirəm. Var olun. Birisi də nətər ağrılar var?
Yoxdur ki? Xeyr. İnşallah. Qolunda da ağrılar yoxdur? Yox, heç yoxdur. Yusuf biraz ağlayırdı. Çoxlu çoxlu Hüseyin, səhətin çoxlu mesajlar, dualar ediblər. Çox sağ ol, nəyə? Hamısı, o qədər mesajlar gəlib. Adam lap elə bir şey tək hiss eləmirsən də özünü də. Dostlar, o qədər gözəl mesajlar, dualar, namaz üstündə dualar edənlər var. Bilirsiniz ki, Hüseyin xəstə olduğuna görə Hüseyində biraz bu əməliyyat çətin olurdu və çox çətinliklə də inşallah sağ olsunlar. Doktorlar həqiqətən də çox gözəl və budur. 3-4 saat keçib artıq uzanıb oyun oynaya bilir. Düz ağrı kəsicilər vurulub. Çox gözəldir hər şey. Ailənizi qorusun, var olun, öpürəm, bağrımı basıram. Görüşərik.